bizi vacib sualımız alırıq. Birinci Rəşadın durumu ilə maraqlanmaq istəyirəm, yəni vəziyyətinə yetirəm. İkinci olaraq, Samir, siz çətin oyunu olduğunu deyirsiniz, ancaq Samir Abbasov qeyd edir ki, Qarabağ oynanmadı, məşq edirdi. Yəni siz belə deyirsiniz, Samir Abbasov əksin üçün, yəni məşqli fikirli səbəblər sizdən? Mən bu sadəcə fikirlərim yedirdim. Bəlkə, Qarabağ Masovun bir tanım üçün həyətə çətin idi, çünki əvvəldən mən tam açıqlama verdim ki, nə qədər vaxt etdik, borçlar da yedirdik, həttin artıqlarla təşkil edilmiş futbolçular və onların birbirini tamamlaması təkcə topla yox, ümumiyyətçə, topsuz oyunda vaxtsızsa hansı belə bir rəqib oyundan əvvəl altın oyunlarında çox vacib edir mənim üçün bu amətlər. Mənim üçün çətin idi, futbolçular üçün də asan deyil idi. 3-4-3 dəqiqə çətəndim onları burada, 5 dəqiqə axıra yaxıq. Yəni ona kimi 5 dəqiq asan deyil və ikinci hissə də yenə sonda vurdu. Asan olsa bildik ki, bir iki doğru sözümüz oldu ama böyle biraz asan olmadı. Yaşarı geldiğinde ayağımda ağrılar var. Olabilirse bütün yaşlara başlasın. Böyle en son yöntemesindedir. Çok da ciddi değil ama ağrıları var. Söylenmiş de nasıl bir durum. Gerçi insan hayal nasıl çok vacil bir hissedi. Ona göre hekimler daha dikkatli olmalıdır ki zedenin üstüne Oyunun gelişində ilkisən əvvəllərində İlqarın sağımız yanında Vətan İlkin Tanədən yer dəyişməklə bağlı tapışıq verdiniz. Ümumiyyətlə, İlqarın bugünkü oyundan necə qaldınız mı və Avrokubokunda xidmətindən istifadə edilməyi düşünürsünüz? Əvvəl, İlqarın futbolsudur ki, ona heç vaxt təhlükəlmə olmaz. Bir dəfə demişdiniz. Amma biraz tapışıqlarını verdim. Onun inkişafını tam istədiyimiz kimi hücumlar da bilmədik və liberalaq istədiyimiz sisteminə görə hansı 5-3-2 sistemdə oynayırdıq, əki bu liberalaq oynayırdıq. Biz artıq oyun üçün həm zanada olması istədik, ona görə bunların birbirinə yaxın olması istədik ki, 2-1 belə qalsınlar və hücumlarında çıxarlar sonluq almasın. Böyle çok devamlı tavşı vermedim. Hansı ki küçük bir episode eklemek gibi.
Abdeler umumi razı kaldım ama yani sona kimi aslında çatışma ve sona kimi daha da dikkatli onun içinde olmak her de görsen biraz çatışma. Çok sağ olun. Bir de bir soru. Edwin Yunusada yani zedeli deneyi ve belə deyək, olmadığı üçün maksimum mərkəzdə oynatmış, yoxsa yığmada özünün mərkəzdə yaxşı göstərdiyi üçün maksimum mərkəzdə? Birincisi, ölümün temperaturu var. Dünəndən temperaturu var idi, uydurması var idi. Digər tərəfdən, zaten onu əvvəlcə vermişdim. Ölümün dərəcəyi oynamaq, yedi biraz son günlərdə ölümün disiplinə bozmuşdu. Elə belə olmaması yəni. Zaten olsaydı da sağlam olsaydı belə də olmayacağını. O digər tərəfdən maksimum yani, ilk dəfə deyil. Yani, bizim de şey olarak çəkənlər koyunca içərdən bir pozisiyada oynayır. Ne kadar hani biz bu pozisiyada qarban istifadə etmişik. Ne kadar bir tərkifə olur ama maksimum onun oynaması, yani daha da onu tecrübeli edecek elbette ki. Ve böyle yani onlar, ona da bize yat verecek, yani Paris'e gibi onun için. Böyle yani karşıdaki oyunlarda da onun ihtimalları var. Van Bey, bu kadar nakın bir balık soruşmak sizin için en erice yaptı, iki gol vurup. Artık demin olmamış yavaş yavaş özüne geldi. Tabii sonu bu kışa fasulyesine kadar meydana girebiliyorsa da kıştan sonra planlarımız da vardı. Yani bugüne kim de görmüştük onu biz meydanda. Sıfırlar özellikle olan Türkçeli oyunlarda meydanda oldu ama her yakınlar müdahalelerde çok ciddi çalışır. İki oyunlar geçtiler. Golsuz meydan terk etmiyor. Öz isteğini gösterdi. Çalışanlığını gösterdi. Hem başlarda hem de oyunda. Böyle inşallah karşılıklı onlarda oynama ihtimali çoktu. Böyle devam edilse şunlar çalışacak ki her bir futbolcu şarjı taraf marke özüne tamam için tercih edilmek her şey için. Sağ olun. Teşekkür ederim. Sağ olun.